Salam, əziz müəllimlər, müəllimlərin işə qəbuluna və sertifikasiyasına hazırlaşanlar, mən Günel Əliyevam. Bu dəfə sizə maksimum 10 min test toplusu kurikulum kitabımdan, deməli, kurikulumun prinsiplərinə aid situasiya testlərinin izahını təqdim edəcəm. Qəbulu ən çox düşən mövzulardan olduğunu qeyd edim və bundan öncə də xatırladım ki, yeni may qruplarına qoşulmaq üçün 055-592-63-61 WhatsApp nömrəsində yaza bilərsiniz. Beləliklə, birinci sual, Vaqif müəllim dərsi şagirdlərinin potensial imkanlarına görə qurmadığı üçün dərsdə çox ciddi problemlər ortaya çıxır. Bu zaman kurikulumun hansı prinsipini pozur? Əlbəttə ki, şagirdlərin potensial imkanları nəzərə alınmazsa, şagird yönümlülük pozular. Çünki onların potensialının, arzusunun, maraqlarının nəzərə alınması şagird yönümlülüyə aiddir. Yəni, bir də cavab B. İkinci sual, şagirdlərin Nərgiz müəllimi çox sevir, onun dərsinə həvəslə oxuyurlar. Çünki o həm savadlıdır, həm şagirdlərlə yaxşı münasibət qurur, həm də davranışlarını düzgün idarə edə bilir. Deməli, o kurikulumun hansı prinsipini gözləyir, yəni Nərgiz müəllim? Əlbəttə ki, həm savadı var, idrak, həm ünsiyyəti var. Münasibət həm də psixomotor davranışları, deməli şəxsiyyət yönümlülük. 2-də E variantı. 3-də Aydan mənim ən yaxın rəfiqəmin övladıdır. Buna görə mən ona nailiyyət aşağı olsa da güzəşt etsəm kurikulumun hansı prinsipini pozaram? Əlbəttə nailiyyəti aşağıdır, amma mən güzəşt edirəmsə kurikulumun hansı prinsipini pozaram? Sözsüz ki, qiymətləndirmə standartlarını, yəni C variantı. Çünki mən subyektivizmə yol verirəm ki, məsələn, şəxsi münasibətə görə qiymət verirəm, bu da neqativ aldı. 4-cü sual, Nərmin müəllim öz üzərində çox çalışır, lakin zamanla ayaqlaşa bilmədiyi üçün təlimin təşkilində ciddi boşluqlar yaradır. Yəni, zamanla ayaqlaşmırsa, deməli, C variantı tələb yönümlülüyü pozur, bu prinsipə əməl etmir. 5-ci sual, Saadət müəllim təlimdəki hədəflərini öncədən müəyyən edə bilmir, deməli, o kurikulumun hansı prinsipini pozur? Əvvəlcədən və nailiyyət sözü varsa, əlbəttə, əvvəlcədən və nəticə sözü varsa, daha doğrusu cavab nəticə yönümlülükdür. Yəni, uzaq görən olmursa, təbii ki, nəticə yönümlülüyü pozmuş olur B variantı. 6-dan Muradın valideynləri düşünür ki, Gülnara müəllim biologiya fənnini izah edərkən hər bir mövzunu həyatla əlaqələndirdiyi üçün övladları dərsi çox yaxşı başa düşür. Deməli, Gülnara müəllim kurikulumun hansı prinsipini gözləyir? Əlbəttə, həyatla əlaqələndirirsə, inteqrativliyi gözləyir də. Deməli, 6-da C variantı. 7. Səbinə müəllim dərin biliyə malik olsa da şagirdlərlə ünsiyyət çətinlikləri olduğu üçün kurikulumun hansı prinsipini pozur? Əlbəttə şəxsiyyət yönümlülüyü. Çünki idrak, ünsiyyət, psixomotor bunların hər üçü olmalıdır ki, şəxsiyyət yönümlülüyü gözlənsin. Deməli 7-də E variantı. 8-ci sual, müəllimin şagirdin nailiyyətini dəyərləndirməsi zamanı subyektivizmə yol verməsi kurikulumun hansı prinsipinin gözlənilməməsinə xəbər verir. Bundan öncə testdə də qeyd etdim. Subyektivizm qiymətləndirmə standartının pozulması deməkdir 8-ci. 9. Ayxan Tahir müəllimin mehriban, səmimi, gülərüz, həmçinin hər bir əməlində örnək nümunə olduğunu unutmayıb. Aradan uzun illər keçsə də, hətta müəlliminə cəbhədən məktub da yollamışdı. Əsgər məktubu nəinki Tahir müəllimi hər kəsi kövrəltmişdi. Sizcə bu fikirlər Tahir müəllimin kurikulumun hansı prinsipinə əməl etməsinin təzahürüdür? Əlbəttə ki, deməli, şəxsiyyət yönümlülük. Çünki həm savad öyrədibdir, həm ünsiyyət var, həm psixomotor davranışlar. Deməli, hər üçü olduğu üçün şəxsiyyət yönümlülük. Və 10-cusu, Əli dərsdə verilən tapşırıqları yerinə yetirməkdə çətinlik çəkir, çünki Vəfa müəllim onun imkanlarını nəzərə almır. Əlbəttə ki, Vəfa müəllim kurikulumun hansı prinsipini pozur? Burada cavab, deməli, şagird yönümlülüyün pozulmasıdır, 10A variantı. Çünki, bilirsinizmi, uşağın imkanlarını nəzərə almır, yəni potensialını nəzərə almır, onda cavab, deməli, olacaq şagird yönümlülük. Bax belə, əziz müəllimlər, mən sizə maksimum 10 min test toplusundan, deməli, situasiya testlərinin izahını təqdim etdim. İmtahanda hər birinizə uğurlar arzulayıram. Videonu bəyəndisizsə like edirsiniz. Kanala abunə olmağı unutmursunuz. Həmçinin mənim videolarımı Telegram qrupumdan, Facebook səhifələrimdən, Instagramdan və hətta artıq TikTokda açmışam. Oradan da izləyə bilərsiniz. Və hər birinizə imtahanlarda uğurlar arzu edirəm. Videonu paylaşın, bəyənin, rəylər bölməsində fikirlərinizi yazmağı unutmayın. Təşəkkürlər.